Prezident İlham Əliyevin tapşırığı ilə gənclərin asudə vaxtlarını səmərəli keçirmələri üçün demək olar ki, ölkənin hər bir bölgəsində gənclər mərkəzi, gənclər evi və olimpiya idman kompleksləri açılır. Dövlət başçısı çıxışında şəxsən özünün iştirakı ilə açılan bu mərkəzlərin sonradan bağlı qaldığını, qapılarına qıfıl vurulduğunu dilə gətirib, xəbərdarlıq və göstərişlərini də verib. Əməkdaşlarımız da bir neçə rayonda inşa edilən gənclər evi və olimpiya mərkəzlərində olub, onların fəaliyyəti ilə maraqlanıblar. Gənclərin asudə vaxtlarının maraqlı keçirmələri, yeni yetmələrin isə daha sağlam böyümələri üçün rayonlarda gənclər evləri inşa olunur. Biz hazırda Balakən rayonu gənclər evinin qarşısındayıq. Bəs görəsən, Balakən rayon gənclər evi bu tələblərə cavab verə bilir mi? Balakən gənclər evi sosial müəssisəsinin direktoru Talih Şahverdiyev deyir ki, 2 il ərzində fəaliyyətə başlayan gənclər evində bir çox dərnək və kurslar fəaliyyət göstərir. Hal-hazırda gənclər evində 8-10 adda kurs və dərnək fəaliyyət göstərir. Bunlara misal olaraq rəsim dizayn dərnəyi, rəqs dərnəyi, fitness aerobika, xanımlar üçün trenajör zalı fəaliyyət göstərir, kompüter kurslarımız fəaliyyət göstərir. Siyəzəndə isə mənzərə o qədər də ürək açan deyil. Siyəzən rayon gənclər mərkəzi 2013-cü ildə istifadəyə verilib. Ötən il 6 il ərzində bina nə heç bir qurumun balansına verilməyib, nə də ştat ayrılmayıb. Bu səbəbdən də bugün üçün fəaliyyəti demək olar ki, yox səviyyəsindədir. Sakinlər deyir ki, gənclər mərkəzi lazımi səviyyədə fəaliyyət göstərərsə, onlar da bundan yararlanar. Gənclər mərkəzi tikilməyi birinci biz öz prezidentimizə təşəkkür edirik. Allah onun canı sağ olsun. Çox işlər görüb Seyzan gənclər üçün, Seyzan başqa ölkəmiz üçün. Hər abstonik var məli bilirəm, hər bir şərait var burada. Fəaliyyəti yoxdur, yoxdur. Mən görmürəm orada məsələn bir gənclər gəlsin, məsəl üçün bir uşaqlar otursun, dursun. 6 il ərzində gənclər mərkəzinin nə üçün hər hansı bir qurumun balansına verilməməsi ilə bağlı sualımıza Seyzan rayon icra hakimiyyətindən müsahibə verən olmadı. Lakin icra başçısının mavini Zəfər Əliyev şahid olaraq onu bildirdi ki, bir neçə gün öncə artıq sənədləşmə işlərinə başlanılıb və yaxın günlərdə gənclər mərkəzinin hansı qurumun balansına veriləcəyi bəlli olacaq. İdman dərnəklərimiz də var. Müxtəlif intellektual klubumuz var, kitab klubları var, rəqs dərnəyimiz var, rəsim var, kompüter kursları var, xarici dil kursları var və eyni zamanda bunlarla yanaşı Toz gənc evində xüsusi qaq ehtiyac olan gənclər və uşaqlar üçün reabilitasiya xidmətləri də fəaliyyət təşkil etmişik. Tovuz gənclər evindən fərqli olaraq rayon sakinləri Olimpiya idman kompleksinin fəaliyyətindən razı deyil. Qiymətlərin gənclərin büdcəsinə uyğun olmaması onları narahat edir. Bəzi gənclər gedib sağlamlıqdan bağlı idman eləmək istəyirlər, amma pullu olmağı bəzi gənclərin büdcəsinə uyğun olmamasına əsasən gedə bilmirlər. Mən istəyərəm ki, öz oğlum da geçsin, elə pulsuz idmanla məşğul olsun, lap qardaşım uşağı da geçsin, ona kim istəməz ki? 8 ildir fəaliyyət göstərən Tovuz Olimpiya İdman Kompleksinin meneceri Sabir Rızaev deyir ki, burada taekvando, sərbəst güləş, boks və judo üzrə idman məşğələləri pulsuz fəaliyyət göstərir. Üzgüçlük hər ailənin büdcəsinə uyğun hesablanıb. Üzgüçlük üzrə bizdə yayda hər gün 100-150 nəfər uşaq qəbul edirik. Saatla bölmüşük, hər saatin özünün qruppaları var, gəlib, üzüb gedirlər. Düzdür, üzgüçlük ödənişlidir, ancaq cüzi ödənişdir, hansı ki uşaqların gücü çatacaq miqdarındadır. Bir aylıq abunə haqqı 20 manatdır. Ağcabədili gənclər isə deyir ki, qiymətlər bir qədər münasib olarsa, Olimpiya İdman Kompleksinin fəaliyyətindən rahatlıqla istifadə edərlər. Bahaçılıq deyə gedə bilmirəm. Üzgüçülüyə getmək istəyərdim. Neçəyədir üzgüçülük? Üzgüçülük 40 manatda, 30 manatda olsa, 25 olsa gedərdim. Valla prezidentim canı sağ eləsin, yaxşı idman kompleksi düşdürüb. Çox gözəldir, açılışını dilədilər, ancaq fəaliyyəti görünmür. Bəzi adamların heç maddi imkanı yoxdur, gedə bilmir. Bəzi adamlar da öz istəmir getmək. Ağcabədə Olimpiya İdman Kompleksinin direktor əvəzi Ramil Quliyev isə deyir ki, hazırda kompleksdə Olimpiya İdman növləri ilə məşğul olan vətəndaşlardan heç bir ödəniş tələb olunmur. O ki, qaldı gənclərin kompleksin xidmətlərindən istifadə etməməsinə. Dərslərin açılması ilə əlaqədar biraz gündüz vaxtında uşaqların dərsi olması, gənclərin də dərsi zada belə şeylər biraz gündüz vaxtlarında seyrəklik yaradır. Amma 4-dən sonra işimiz normal qaydasında istənilən kimi də komplekslər işləyir. Yəni orada heç bir problem olmur. Ramil Quliyev gələcəkdə taekvando, sərbəst güləş, boks və judo ilə yanaşı digər bir sıra idman növlərinin də pulsuz təşkil olunacağını bildirdi. Hacı Ömər İsayev, Rauf Bayram, Əminə Rəhimova, Vicay Cahangirli, Mirislam Əhmədoğlu, ATV Xəbər.